Sosial şəbəkələrdə fake hesablar açaraq onlayn oyunlara qoşulan istifadəçilərin kart hesablarının talanması barədə polisə çoxsaylı müraciətlər daxil olub. Polis əməkdaşlarının paytaxt ərazisində həyata keçirdikləri əməliyyat tədbiri nəticəsində bu əməli törətməkdə şübhəli bilinən Bakı sakini 21 yaşlı Zaur Teymurxanov müəyyən olunaraq saxlanılıb. Araşdırmalarla həmin şəxsin sosial şəbəkələrdəki qanunsuz fəaliyyəti nəticəsində 19 nəfərin kartını taladığı məlum olub. Teymurxanov bu yolla 30 min manata yaxın maddi vəsaitlərlə duzluq yolu ilə ələ keçirərək öz kart hesabına köçürüb. Instagram sosial şəbəkəsində Instagram profillər fake hesab açaraq müxtəlif oyun saytlarına pul işləmişəm. O ardından kart hesabının balansını atmışam. Ümumilikdə 30 min manata qədər pul oğramışam. Faktla bağlı araşdırmalar davam etdirilir. Teymurxanovun qanunsuz əməllərindən zərər çəkən başqa şəxslər varsa, bu barədə polisə müraciət edə bilərlər. Bir daha vətəndaşlarımızı sosial şəbəkələrdə ayıq-sayıq və diqqətli olmağa çağırır, tanımadıkları şəxslərə etibar etmədikləri səhifələri onlayn qaydada ödəniş etməməyi tövsiyə edirik. Kiber cinayətkarlıqla üzləşən şəxslər bu barədə polis orqanlarına məlumat verə bilərlər. Sam Təşimov, Bugün TV.